İlham Əliyev ölüb. Niyə ölüb, indi deyəcəyəm. Bilirsiniz ki, Azərbaycan xalqını bu günləri bütün haqq səəsərlərindən alınıb. Azərbaycanda uşaq pulu verilmir. Azərbaycanda bu günləri əlil uşaqlara yardım olmur. Azərbaycanda bu günləri qazilərin döymədiyi qapı yoxdur. Amma həm prezident administrasiyası, həm də İlham Əliyevin səsi çıxmır. İlham Əliyev sanki bir ruhdur. Azərbaycanlıq qəzir, amma heç kim onu görmür. İlham Əliyev ölü kimi bir şeydir. Ona görə ki, xalqın səsinə səs verməyən bir kəsdir. İlham Əliyev xanımı ilə bərabər Azərbaycan xalqının milyardlarını Londona daşıyıblar, Dubaya daşıyıblar, İsveçrəyə daşıyıblar. Bu günləri bu xalq b Hökumiyyətə dur deməyə fikrində deyil. Ancaq kommentlərə baxırsan, hamı İlham Əliyev pisdir. İlham Əliyev heç kimə öz kreslasını elə-belə -elə verən deyil. Azərbaycan xalqı qalxa ayağa, bu debil, şizofreniki göndərə tarixin zibilliyinə. Nə qədər ki sən qalxmayacaqsan, bu debil Azərbaycan xalqını talamaqla məşğul olacaq. Ona görə mənim üçün İlham Əliyev ölüb. Sizin üçün necə? Ölübsə şəhərlərdə qeyd edin. Xahiş edirəm ki bu videonu bəyənin və Hüseyn TV kanalına abunə olun. Abunə olun ki sizdən qızlardan gəncəkləri anında xəbər tutasınız. Sizinlə mən Orxan Ağayev, Hüseyn TV.